Salam, hər vaxtınız xeyir olsun. Xoş gördükdə əziz izleyiciləri. Masazır qəsəbəsində 3 sot torpaq sahəsində inşa olunmuş 2 mərtəbəli, mansartlı həyət evimiz çıxıb satışa. 3 sot torpaq sahəsindədir həm evin, həm torpağın çıxarışı kubçası var. İpotekiyə yararlıdır. Küçəsi gördüyünüz kimi asfalt küçədir. Bu ev də peston örtüklə örtülübdür. Kürsülü, 1 metr kürsülü. 4 otaqlı, 2 zallı, 2 salonlu, bir yerdə olan mansart tipli həyət evimizdir. Əl qapısı ayrılır, darvazası ayrılır. Məsafədən idarə olandır. Qaz, su, işıq, sayğazları var. İşlək vəziyyətdədir. Həyətində sanitar qovşağı var. Süzgənməsi var. Evimizin sadəcə qalan niş fasad və həyətin tam ət daşın düşən məsədir. Evimiz nəzərə alaq ki, şəxsi tikilidir. Evimizdə mühafizə üçün kameralar təhlükəsiz kamera ilə təchiz olunubdur. Evimizin dəmirdan pəncərlərində dəmirdan məhkülləri həyətindədir montaj. Evin alanının üzərinə düşəcək. Həyəti çox genişdir. Rahatlıqla bura 2 maşın girir, bir maşında o tərəfə daxil olur. Həyətində kifayət qədər yaşıl loğ üçün yer var və yaşıllıq salınıbdır. Böyük tuta ağac var, meyvə ağacları var. Evin arxasında isə, isə bir sot torpaq əkin üçün saxlanılıb. Tərəvəz bitkiləri ilə əkilibdir. Evimizdə sadəcə qalanır fasad boyasıdır. Şəxsi tikilidir. Hər bir tərəfi Qoşa daşdan inşa olunubdur. Dəmir barmaqlar isə burdadır. Təhlükəsizlik kameraları evin önündə və arxasında qapıda 24 saat müşahidə və mühafizə edir. Evin arxa hissəsinə də keçmək olur. Qoşa daşdan inşa olunub. İsidilməsi isə kombidəndir. İndi isə bizim evinə daxil olaq. Siz evimizin içini tanış edin. Yenə xatırladım, evimizdə qalan iş sadəcə Bu səbəbdən evimizin içərinə daxil olduq. Dəyərliz izləyicilər, evimizin içində nə görürsünüzsə qiymətə daxil qalır. Evdən sadəcə şəxsi əşyalar götürüləcək. Bütün mebel, elektronika, texniki avadanlıqlar, mebel dəsti qiymətə daxil qalacaq. Girişdə də belə bir şkaf mövcuddur, qiymətə daxil qalacaq. Evimizin salon hissəsidir. Böyük, bahalı, dəyərli, biçilmiş İnşa olunmuş kəmi mövcuddur. 1-ci mərtəbədə 12 kvadratlıq sanitar qovşaq, 30 kvadratlıq, 36 kvadratlıq mətbəx studiya bir yerdə. 2 yataq otağı, hərəsi 16-18 kvadrat. Bu isə evimizin mətbəxdən salona, mətbəxə keçiddir. Mətbəx studiyadır. Bahalı mətbəx mebeli var. Çox dəyərlidir. Bunun mətbəx mebeli mərmərdir. Qaz aspirator, paltaryan, soyuducu. Hər bir şey də dəyərlidir izləyicilərimiz. Gördüyünüz kimi evimizin qiymətə daxil qalacaq evimizdə. Heç nə götürülmür. Mətbəxdən sonra salona keçid. Çox dəyərli və bahalı əşyalar var. Evimizin qiymətini indən sizə xatırladım. Evimizin çıxarışı kubçası var, ipotekiyə yararlıdır. İsə 35.000 manattan satışa çıxıb real müştərilərlə qiymətlə razılaşmaq mümkündür. 60 kvadratlıq kondisioner mövcuddur. Nəzərə alın ki, evimiz şəxsə tikilidir. Yaxın bu 12 kvadratlıq evimizin sahilə qovşağı, döşəmədə tənisitlə tam aksesuardır. Evimizin 1-ci yar təbəqətə 7-nin 3 yarma 21 kvadrat. Evimizin yataq otağının sahəsi var və 2 pəncərəlidir. 2 gün düşər pəncərəsi var. Pəncərləri hamısı öz həyətinə baxır. Bahalı mebel dəsti var, qiymətə daxil qalacaq. Çox dəyərli əşyalardır. Qapları çox bahalıdır. Bazar qiyməti 350 manatdır. 16 kvadratlıq isə uşaq yataq otağıdır. Burdan da heç nə götürülməyəcək. Hər bir şey qiymətə daxil qalacaqdır. Döşəməyisə bahalı şalma ağacındandır. Qalındır. Divar kağızları hamısı 60 manatdan alınıb, alınıb evə montaj olunubdur. İndi isə İkinci mərtəbəni sizlərə təqdim. İkinci mərtəbədə böyük 120 kvadratlıq mansart yerləşir. Yarı açıq mansardır. Hündürlük 3 metrdir. Yan hissələrdə isə 1.5 metrdir. Çox böyük açlıqca olunmuş salondur. Burada kiçik bir kladovka inşa olunubdur. Burası 90 kvadratlıq açıq mansar. Burada əlavə 2 otaq da salmaq mümkündür. Ev sahibinin zövqi belədir. Burda səhvimizin balkonu yerləşir. 6 kvadrat balkonu var. Mansartda ümumiyyətlə 6 pəncərə var. Bu da həqiqətən görünüşdür. Çox böyük bir mansardır. Zəliyyəsi olunub istiya sorğuya qarşı zəliyyəsi olunubdur. Bütün pəncərələr də öz həyətinə baxır. Çox gözəl bir yerdə yerləşir, yerləşdiyi mövqeydə üstünlük təşkil edir. Burda bir sot torpağın qiyməti minimum 15.000 manatdan bazar qiyməti var. Yenə xatırladıram, dəyərliz əzizlərimizin qiyməti Bu 35.000 manattan satışa çıxıb, real müştərilərlə qiymətdə razılaşmaq mümkündür. Çıxarışı kubçası var, ipotekə yararlıdır. Diqqətinizə görə izlədiyiniz üçün sizə təşəkkür edirik.